titrəməni hiss edirsiniz? Bu mövzu TikTokda qızğın müzakirə olunan mövzunun əsas sualıdır. Əksər bloqerlər yeni vibro səthləri nümayiş etdirir. Surfing rövfəsinə bənzədilən titrəmə səthləri 10 minlərlə satılır. Bloqerlər bu cihazın yüksək əhvalla, asan üsulla sağlam formada çəki atmağın ən yaxşı yolu olduğunu iddia edir. Cihazın həmçinin şişkinliyə əleyhinə effektiv olduğu və qan damar sisteminin dövranını yaxşılaşdırdığı iddia olunur. Almaniyanın Köln Universitetinin kosmos fiziologiyası professoru Dr. Jörn Rittweiger bu cihazın faydaları sadalanan qədər fenomen olmasa da müəyyən faydalarının olduğunu bildirib. Heç idmanla məşğul olmayan, piyada gəzməyən tənbəllər üçün bu müəyyən çıxış yolu ola bilər deyə professor bildirib. Rittweiger vibrasiya vasitəsilə mayenin limfa sistemindən və ya damarlardan çıxarıldığını bəlli olmadığını desə də, ayaqlardan mayenin şişkinliyin çıxarılmasına kömək etdiyini göstərən sübutlar olduğunu söyləyib.